Ən təbii xəbər izləyicisiz. Naxçıvan Dövlət Universitetində futsal turnirinin qalibləri ilə görüş keçirilib. Müxtəriyətin 100 illiyinə həsr edilən turnirin qalib komandası ilə görüşdə universitetin rektoru Elbrus Isaev ali təhsil ocağının idman sahəsindəki əhəmiyyətli uğurlarından bəhs edib. Rektor turnirin ali və orta ixtisas təhsilli müəssisələrinin tələbələri arasında futsalın təbliğində, perspektivli idmançıların aşkar edilməsində xüsusi rol oynadığını, idmanın yetişməkdə olan gənc nəslin sağlamlığının təmin edilməsində, onların vətənpərvərlik hisslərinin tərbiyəsində xüsusi əhəmiyyət daşıdığını qeyd edib. Tələbələri Müxtərespublikanın 100 illik yubileyinə verdikləri qələbiyyət tövəsinə görə təbrik edən Elbrus Isaev məşhlərə pul mükafatı, komanda üzvlərinə isə təşəkkürnamə təqdim edib. Qeyd etdik ki, Bakı şəhərində keçirilən turnirin məqsədi ali və orta ixtisas təhsilinin məslələri tələbələrinin futsal olan marağının artırılması, onlar arasında futsal idman növünün təbliğ edilməsi, tələbələrdən ibarət futsal üzrə yığıma komandalarının formalaşdırılmasından ibarət olub. Məmməd Bağır Dünyamalıyev, Ata Bəysəyyad, NTV xəbər.